Müdafiə Nazirinin təsdiq etdiyi 2021-ci il üçün döyüş hazırlığı planına uyğun olaraq peşəkarlıq səviyyəsinin artırılması məqsədi ilə kəşfiyyat bölmələri ilə də müvafiq məşğələlər keçirilir. Müdafiə Nazirliyinin məlumatına əsasən praktiki dərslərdə əsas diqqət vətən müharibəsində qazanılan təcrübə nəzərə alınmaqla kəşfiyyatçıların gündüz və gecə vaxtı, məhdud görünüş və istənilən hava şəraitində dağlıq və digər mürəkkəb relief ərazilərdə fəaliyyətinin təkmilləşdirilməsinə yönəlib.